Salam əziz Tovuz Əmlak izləyiciləri. Sizlərə bugün Onsotun içərisində yerləşən Tovuz rayonunda yeni satışa çıxarılan evimizi təqdim edirəm. Evin həyətində gördüyünüz kimi, evin həyətində ayaq yolu yerləşir. Qarşıda evin skvatı yerləşir. Və daha bir dənə ayaq yolu yerləşir. Gördüyünüz kimi. İki mərtəbəli evimizə daxil oluruq hal-hazırda. Yeni satışa çıxarılan evimizin təmiri super təmir olunmuşdur. Bu qaydada. Girişdən sağ tərəfdə burada ayaq yolu, bir dənə də ayaq yolu yerləşir. Ayaq yolunun yanında isə müasir stildə tikilmiş mətbəximiz var. Baxın, görürsünüz, hər şey son modeldir. Bura hal-hazırda evin birinci mərtəbəsidir. Keçirik digər otağa. Burada isə boş bir otağımız var. Buranın da təmir yerindədir. Baxın, bu qaydada. Burada isə sanitar qovuşağımız yerləşir. Görürsünüz, təmir hər şey qaydasındadır. Burada girəcəkdə isə yenə bir daha skvat yerləşir balaca. Keçirik ikinci mərtəbəyə. Gördüyünüz kimi ikinci mərtəbəyə qalxırıq. Pilləkəndən qalxan kimi sağ tərəfdə bir otağımız yerləşir. Baxın, bu qaydada çəkirəm. Keçirik evin zalına. Burada da digər otağımız var. Evimizin otaqları çoxdur, geniş otaqlıdır. Və keçirik sonuncu otağımıza. Yeni satışa çıxarılan bu iki mərtəbəli evimizin qiyməti isə 150 min manatdır. Və qiymətində də razılaşma yolu ilə indirim olunacaq.